Доброе время суток, дорогие друзья! Вы на канале Визарас, ниже вы видите наш постоянный адрес на ютубе. Ha, çıkanlarında da öyle tuşta yok çünkü. Yaz şu olur. Bomba nesi? Tamam. Buyur hocam. Kalayı. Var? Kasırıyız. Firmende bir şey. Tamam. Ha? Tabii. Arutun ya. Öyle geçmiş o. Andrei. Ayın 17'sinde? Yok, ayın 17'si de büyük. Bugün ayın 17'si de. 6, 15'inde. Ayın 15'inde. Demeli ameliyat geçirirlerken sizi de tutup. Beni de tutup getirdiler. Sedrak, ben bilmek istiyorum senin fikrini. Çünkü sen kalkulun sedrisen, kent ehalisinin fikrini diyebilirsin. Bak bu Ermeni-Müslüman davası ne meseledir? Bak senin buna ne kıymet verebilirsin? Ben bunu kıymet veririm ki bu bizim Sovet hükümette bu yarışan şey değil. Millatlar cephesinde 41-45. Yıla kadar hamısı beraber bir yerde döş verdi Sovet hükümeti ki öz torpağı bulur. Konkret bak bu Karabağ'da olan hadise sen ne kıymet verirsin? Ben bu düz kıymet veririm. Ne tarif? Düz ben kıymet veririm ki herkes öz yerinde kalsın, işlesin. Öz uşaqları öz ailə saxlasın. Sən danış görək, bax bunu qarışdıran kimdir? Bu aranı qarışdıran kimdir? Mən belə hiss edirəm ki, bunu qarışdıranı heç bizim Qarabağdan yoxdur. Hardan da onlar bəs? Nə bilim, heç tanımıram. Heç üzü də görməmişik. Bir kürtdür, salıqlar cəma prinsipə düşürdülər. O deyir mənim ki, o deyir mənim ki. Yox, denə görün, bax bu, sən bax, kişi kimi danış. Ermeninin uğraştığıdır, yoksa Müslümanın səhvidir. Ki başta tamam. Ya yoksa sonra... Danışın, danış. Ha, lazım olan sen. Lazım olan sen. Qabaqda ben onu bilmirdim. O Sumqayıtın hədisinin ki olur. Kimdən çıxır? Bir günə mən işitmişəm ki, burada deyirlər ki, güya durban içi, salıqla uşaqlar, burada Ələyəsinə deyir. Harada? Ermənistəndə. Hələ birinci... Olubdur, olubdur, düzdür. İşitmişim də, işitməmişim. Azərbaycan uşaqlarını elə bir hadisə olub, Ermənistəndə turban içində salıblar, svark eləyiblər, öldürüblər. Elə şeylər olub. Şey olub. Hə, olubdur, olubdur. Elə şeylər olub. Amma mən də, biz də o vaxt işitmişik Sumqayıtdə, mənim qonlar da orada olub, hamısı qoyub qaçıblar. Aha. Elə qoyub hamısı, eyr, zarf qoyub qaçıblar. Sumqayıtda... Dayım oradaydı. Sumqayıtda olan, Sumqayıtda olan hadisəni Xocalıda olan hadisədən sorulur, elə yoxsa yox? Mən onu toxunmaq istəmirəm. Mən sənə deyirəm, bax bunlar kimdir, bax bu aranı qarışdıran kimdir, təxminən. O yaraqlılar deyirlər, ha yaraqlılar. Haradan gəlir onlar? Onu mən toşuna bilmərəm. Toşuna bilmirəm. Yox. Heç görüşmürsən o yaraqlılarla, gəliblər? Yox, mən yox. Heç qoymaram da gəlsin. Qoymaram kəndə. Qoymaram da gəlsin. Bəs deyirlər, bax bizdə danışırlar, deyirlər onlar gəliblər sizin yanınıza, öz də onlar pul istəyirlər, sonra sizi məcbur eləyirlər ki, hesaba pul keçirəsiniz. Düzdür mü bu? Mən belə adamlar, tanımasız adamlar, gəlib dedim, rədd olun burada. Rədd olun. Deməli, sənin yanına gəliblər onlar. Mən istəyirlər. Nə istəyirlər onlar səndən? Nə bilim. Pul verəyim, özləri gəlsinlər, özləri yesin, gəlsinlər. Deməli, onlar istəyirlər ki, sən ona pul verəsən, onlar da kef eləsin burada. Özləri hesabına da pul istəyirlər ki, başqasına deyilsin, gəlsin, mənim ailəmi saxlasın. Ancaq mənə o lazımdır. Cəmat da rəhət olsunlar. İndi nə çıxdı? İndi sənin gələcək fikrin nədir, bax bu işdən? Gələcək fikrim o oldu ki... Bu zibili qarışdırdınız. Azərbaycan xalqının başını qarışdırdınız. Bizi narahat eləyirsiniz. Mənim ancaq fikrim odur. Bax sənin nə sözün var, bax bu, bu qarışdıran bu erməni daşnaqlarına? Bu gərək, bu daşnaqdır, kimdir, onlara biz baxmayaq. Diyaloqya, iki respublikanın arasında mehribançılıq. Ancaq barışmaq. Mən sənə deyirəm,
Belə olmalıdır. Barışmalısınız, Azərbaycan qanunlarına tabi olub işləməlisiniz. Olmasa, nə olacaq onun axırı? Köçmək. Çünki bizim prezident... Azərbaycanlıların bir misalı var. Deyir, qonşun pisliyi köç qutar. Elədir. İndi biz arxayıl olun, köçən deyilmiş. Pis qonşu sizsiniz. Deməli, kim köçməlidir? Kim istəmir yaşasın? Kim istəmir yaşasın? Bax belə. Sən indi nədir? Deyirlər ki, mənə indi bax burada Axrana dedi ki, sən türmədən deyirsən ki, köçmək istəyirsən, nə istəyirsən? Deyirsən ki, ministrə müraciət eləmək istəyirsən. Nə məsələdir? Mən istəyirəm ki, məni kömək versinlər. Aha. Ancaq. Kömək versinlər sənə? Kömək versinlər. Nədən ötəri kömək verir sizə? Veşim mən ev aparmayacağım, ev qalacaq. Sonra nətər olar? Aha. Veşim mən çatdırmır yerinə. Sizin səndən başqa da belə köçüb getmək istəyənlər var? Nu, onu bu saat mən deyə bilmərəm. İndi çünki başqaları deyir ki, güya biz sizi zorla qovuruq. Çaykənddə deyirlər ki, biz sizi zorla qovuruq. Bəzə nə danışırlar Çaykənddən? Bəlkə başqasını elə deyir. Hı-hı. Ancaq mən özüm, öz adına istəyirəm çıxmaq. Çıxmaq istəyirsən? İstəyirəm çıxmaq. Bəs niyə çıxmasın? Yaşayamırsan, ha? Mən bu vəziyyətdə yaşamaq istəyirəm. Nə gecə, nə gecə yata bilirəm, nə gündə. Elədiyiniz alçaqlıqda xəcələ çəkirsiniz, ha? Mən bunu bu çölə yeyməliyəm. Bu çölə yeyməlisən? Yox. Ona görə ki, alçaqlıq edirsiniz, ha? Siz bizim çöləyə namərd çıxırsınız. Gəlmişsiniz, oturmuşsunuz. Şəxsən mən yox. Sən demirəm mən. Ümumiyyətlə də şəxsən mən yox. Söhbət gedir, bax bu aranı qarışdıranlardan. Sən ərzə verirsən, məndən nə xahiş edirsən? Səndən xahişim o idi. Odur. Ha? Kim köçüm də maşına yığacağım. Çünki bu sözləri televizorla baxa göstərirsiniz siz. Göstərəcəyik, bəli. Sonra da köçüm də görsünlər ki, mən də maşında oturub ailəmlə gedirəm. Görsünlər. Görsünlər. Bax, indi sən bax bu televizora bax, bax kameraya, denən ki, səni nə demək istəyirsən Azərbaycan xalqına? Mən Azərbaycan xalqına heç bir şey istəmirəm. Məni ancaq istəyirəm ki, xoş. Bağışlatmasın, hə? Hə. Üzr istəyirsən, hə? Deyirsən ki... Mən istəyirəm bütün dünyada bizim Sovet hökumətində nə qədər millətli var, hamısı mehriban, mirli yaşasınlar. Ancaq onu istəyirəm. Sənin Qara Bağ cəmaatına nə sözün, erməni cəmaatına nə sözün var? Sözüm odur ki, hər kəs öz yerində qalsın, işləsin əməli. Harada qalsın, Qarabağda qalsın da? Özü bilir. Mən başqasının əvəzinə danışa bilmərəm. Danışa bilməsən? Da, yox. İndi sənə xahiş edirəm, sən Azərbaycan xalqına nə demək istəyirsən, öz adından erməni xalqına nə demək istəyirsən? Erməni xalqına özü... Yəni, Azərbaycan xalqına demək istəyirsən ki, pox yemişik, qələt eləmişik, sizə maniçi eləmişik, başınızı ağrıtmışıq. Onu deymərəm ki, pox yemişik. Niyə demirsən? Ya Allah, nə deyək. Niyə? Yox. Yaxşı, bax kimsə demə, demək ki, səhv eləmişsən. Yox, mənə yaraşmaz. Yaraşmaz sən o. Yaraşar. Bax, o qarışdırıbsınız. Gözlə. Zetraq, mirafi spasi, ara. Ayy. İnki patırıqınız, ara. 88-ci ilində ki, bu başlayıblar. Hə. Mən çıxış edədim. Sumqayı, na vaşay sovesti. Вы сделали этот вопрос. Откуда я знал? Вы сделали, вот вы и вам подобные негодяи сделали сумгаевские события. Вы убили, вы первые начали. Я? Вы негодяи начали. Ходжалары убили двух. И Сумгаи после этого начал. Сумгаевская провокация на вашей совести. И у меня вина была? Нет, лишний мне. Я вопрос говорю как есть. Я знаю сумгаевские события, я участвовал в этих событиях. Я мучился, успокаивая свой народ за те безобразия, которые вы творили. И невинный рабочий человек в Сумгаите пострадал по вашей вине, потому что вы затеяли Ходжалах, убили. Это был ответ тому. Сумгаит говорите, а утаммысыныз, хаясызда. Кулавасе, утаммысыныз, хаясызда. Как кугар ядынан чхы, что вы сделали в Кукаре? Ансы. Кукар районында. Не олуп орда. Не олуп орда. Бакерсен, еще что билмирсен. Сумгайт билирсен. Сумгайтта 32 эрмени, влагаз. Сумгайтта 32 эрмени öldürülüb. Günahsızdı, günahlıdı. O, o neyse. Cevabını da vermişik. Onun tarı ceza alanlar da var. Her bir şey de var. Ama yadından çıkıyor. 167 adam Kukar'da öldürmüşsünüz.
Bu yadınızdan çıxır. Görürsünüz nə əclaf millətsiz. Görün nə əclaf adamlar var sizdə. Özünüzünkünü o saat deyirsiniz. Özünüzün poxunu şokolad eləyib. Yeməyə hazırlaşırsınız. Yox. Ha, elə eləmək olmaz. Mən ancaq televizorlar işitmişəm. Televizorla. Bax, televizorunuz nə də sizin? Belə də televizor. O televizor yox. Maxtadakı sesiyə. Sənin o, sesiyədə kim çıxış eləyir? Zor balayan kimi oğraşların çıxış eləyir. Gelir Pavasyan'ın kimi əclafların çıxış eləyir. İgitiyan kimi əclafların çıxış eləyir. Bir dənə zibil olub, sümük olub keçmişsiniz Azərbaycan millətinin boğazına. Qoymursunuz nə oturaq, nə duraq. İşimiz yox, gücümüz yox. Bu saat cəmatı... Bu saat cəmat məhsul etmək lazımdır. Gecə gününüz gəlmişik, tökülmüşük bura. Sən öləsən, bana deyirəm. Onu bilin. Get xalqına da denən, millətinə də denən, hamısına denən. Bizlə insan kimi yaşayacaqsınız, yaşayacaq. Yasmayacaq, sən öləsən it kimi sizi qıracaq. Onu bilirəm. İt kimi qıracaq, bak sənə deyirəm. Heç kəs qırmazsa, mən qıracaq. Mən qıracaq sizi. Haya bəs də əl çəkin, hayasınız, haya burnunuzu əl çəkin. Haya qalxozun sədəsən, yeməyin var, içməyiniz var, neyiniz var. Yer dənə, köpək uşağı, ay it uşağı. Gül var, gül var. Mən o adamlardan özellikle yerim. Xəcələ çəkin, ölmək vaxtıdır. Yer onları dənə, bigir yətlər, bəsdir də. Bir ki Allah çörəyinizi verir, çörəyinizi verir. Məni tanıyanları bilirlər ki, mən... Mən tək sənə demirəm, mən sənə erməni xalqının nümayəndəsi kimi müraciət edirəm. Bilirsən, çünki yaxşı da erməni xalqının nümayəndəsi, pis də. İndi yaxşı gələk o erməni xalqını axı düz yola aparsın. Belə eləmək olmaz. Bir tikəni biz gərək bir yerdə kəsək. Hansı tikəni? Zəhrimar olsun o tikəni ki, mən sənlə kəsəcəm. O, bu sadə. Qulaq asılar, zəhrimar olsun o tikəni ki, mən çəkəcəm. Acından ölərəm, acından ölərəm. Amma mənim xalqıma xəyanət edən adamdan çörək kəsmərəm. Yox, rəskələri kəsək mənləsə, şəxsən mənləsə. Şəxsən sənlə bəlkə də kəsə bilərəm. Şəxsən mənlə. Amma o əclaflar var, ha, məcbur eləyib məni gəlmişəm, əlimə axtama, gecə gündüz buralarda adam qovuruq. Ne deyirik, millətlə milləti vururlar, ya bu baş-başa, bu bayaqlılar. Fikir verirsən? Çox çəkdir. Bütün dünya sizə, bütün dünya sizə kömək eləyir. Gedib o verilən pulları axtamata, pulemota, topa tüfəngə verirsiniz ki, cəmaatı qırmaq. Belə fikirləşirəm. Qabaqdan 400 milyon pul hökumət bıraxıb. Qarabağın üçün. Yaşı yaşamaq üçün. Razı olmadılar. Sonra Volski gəldilər, o... Grigoryan Vaçi... ...kəsini sədirdi. Kimdir o Grigoryan Vaçi? Öldü getdi. Öldü getdi. Elə hamınız o Vaçi kimi qırılacaqsınız da. Nəysə, qovdular. Zada olsun. Sonra... Vezirin vaxtında, yoldaş vezirin vaxtında dedilər ki, avtonom respublika veririk. Razı olmadan, heç bir razı olursan, bəs nə istəyirsən? Heç bir şey. Canınıza zar istəyirsiniz, başınıza da güllə istəyirsiniz. Başqa bir şey yox. Başqa bir şey yoxdur. Allah verir bu neymətləri. Azərbaycanlılar Sumqayıtın zəhərində ölürlər. Bilirsən də onu? Gecə günün zəhərdir. Sumqayıtda nəfəs almaq mümkün deyil. Ximiya zavodlarıdır. Elə dayım orada işləyirdi. Amma siz, dayım orada işləyirdi. Amma siz oturmuşsunuz dünyanın cənnət köşəsində. Qarabağ, bir kislavos kimi. Cənnət köşəsindəsiniz. Amma buna baxaraq quduruqsunuz. Çünki ona görə ki, yağınız artıq olur. Vaxtında ipinizi çəkən olmuyor. Ona görə quduruqsunuz. Və nə deyil inan. Надоелина. Мене да надоело бы. Это бы ты сен... Если тебе надоело, bunu məni niyə gitirmiş edirsən? Get o alçaqlarına, oğraşlarına. Çox deyilir. Denən ki, qoy tüfəngi yerə. Get təslim ol. Get Azərbaycan qanunlarına tabi ol. Azərbaycanda Azərbaycan hökumətinin qanunu işləməlidir. Azərbaycanda Azərbaycanın bayrağı qalxmalıdır. Ölsəniz də qoymarıq Azərbaycanda erməni bayrağı qalxmağa. Arxayn ol, onu qoymarıq. Axırıncı, mən bilirəm ki, axırıncı küçüyünüzü də öldürəcəyik. Hər belə getsin. Eləmək olmaz.